كثير من عمرك. قد عبد الرحمن سكران. إذا قطع الله شكله. رجعك الله öz nefslerini açlaştırır. Nefsini açlayanlar bize kapalı. Artık o şahsler ki öz nefslerini açladılar, onlar bize kapalı. Ve fitre zekatı da insanın nefsinin, insanının, ruhunun, meneviyatının açlanması için olan bir ibadetli bir emeldir. Bayramla bağlı inşallah. Bunu demek istedim ki bayram namazı inşallah ki belli her günde ayın ikisi görseli. Eğer ayın görsemesiyle bağlı her hansı bir sıkıntımız olarsa inşallah ki onu yani bir gün önce öz aramızda dararlaşalım. Ama böyle ümidiyle ayın ikisi bayram dararak gösterdi, bayram gösterdi. Ve bayram namazı da Allah nasip etsin. Saat 9-10 civarında yani ondan gece olmayarak ki hava çok pis olmasın. Onu birbirimizden alakalı saklayacağız artık. Herkeste WhatsApp numaraları var, telefon numaraları var, mesajlar, herhangi bir vasıtayla, sosyal vasıtalarla birbirimize haber edeceğiz. Bu meselenin de çok müzakereye de hiç ihtiyacı yoktur. Bayram namazı məsciddə qılan insanlar gələcəklər, bizlə görəcəklər, gecə qıldır. Bu şəxslər ki, olabilir, evdə qılanlar. Bayram namazı iki rükətdir, əs-salatdan qılınır. Fatihə və Sürədən ibarətdir. Hər iki rükətdə. Burada bir məqam budur ki, demək, bayram namazında birinci rükətdə Fatihədən sonra hər hansı bir sürəni tilavət edə bilərsiniz, oxuya bilərsiniz. Daha çox tövsiyə olunur ki, Şams suresi okunsun. Ve ikinci dikkatle de yine her nasıl bir sureni okuyabilirsiniz. Daha çok tövsiye olur ki Ala suresi okunsun. Ve birinci dikkatle 5 bunu tövsiye olur. İkinci dikkatle ise 4 bunu tövsiye olur. Yani Fatiha'nın İhlas'ı veya Fatiha'nın Şams suresi okuduğundan sonra 5 bunu ardıca unuttu. Allah'a şükür deyip unuttu. Allah'a şükür deyip 5. unut bittiğinden sonra rükûya gidip, secdeye gidip, o bizim birinci rükûyumuz. İkinci rükûyumuz da hemen şekilde Fatiha, Fatiha'dan sonra her hansı bir sure veya Ela suresi 4 unutla rükû, secde, bununla da namazımızı tamamlamış olur. Burada bir neçə məqam vardır ki, demek fitir bayramı gecesi ve fitir bayramı günü. Hansı əməllərə diqqət etmək lazımdır. Bəzən insan bayram deyəndə fikirləşirlər ki, bayramdır, bir ay oruçdur, özünü halallardan qoyur. Amma görsən ki, bayram günü götürür, görsən bayramını haram işlərlə, günah işlərlə açır və sanki bayram etmiş olur. Yəni bayram, İmam Əli Sələm dedi ki, hansı günü ki, insan günah etmədi, o gün insan üçün bayramdır. Yəni bayram dedik ki, mən yenə deyirəm, çox ifadə var, yəni günahlarınızı qaçmaq, bu böyük bir günahdır, yəni insan bunu etməlidir, məxsusən də oruçdan insan. Mübarək Ramazan ayı ilə bir açmaq, demək, o ki bildi ki, sabah fitr bayramıdır, artıq fitrin bayramının gecəsi, yəni bayram gecəsi edilən əməllər var. Bunlardan biri, gün batana yaxın usul almaq. Yəni, əhli gecəsində yazılsadı da biz deyirdik ki, əhli gecələrinin usulları var və fitir bayramının gecəsinin də uslu vardır ki, müstəhəbdir ki, insan bəyəndir ki, fitir bayramının uslu edilən qurbətdən ilaqlar. Gecəni, həmən gecəni, yəni bayram gününün gecəsini imkan daxilində əhliyə saxlamaq, dua etmək, istiqbal etmək və gecə bütün gecəni namazlarla məşğul olmaq. Bir çox ziyarətlər var. Peyğəmbərlərin, imamların, məsumların ziyarəti, məxsusən İmam Hüseyin Əleyhissalamı ziyarət etmək. Bu gecənin əməlləridir və bayram gününü, yəni ki, sübh namazından sonra o məşhur zikri ki var, o zikri tilavət etmək. Ümumiyyətlə, sübh namazından sonra artıq Allahu Ekber, Elhamdülillah, Sübhanallah, bu zikirləri demək,
Allahu Ekber, Allahu Ekber, La ilahe illallah ve Allahu Ekber. Allahu Ekber ve lillahi l-ham, lillahi ala ma hadana ve la huşşukru ala ma avlana. Ve bu zikri demeyi inşallah bayram namazında biz Allah'ın burada sizinle diyeceğiz. Bayram namazından önce fitre zekatını çıkartarak onu ihtiyacı olana vermek. Fitre zekatı vacibdir. Ve bayram namazından önce sularla ki Allah'a yakın olmak için. İki büyük bayramımız vardı. Yani fitir bayramı ve kurban bayramı. Fitir bayramı, kurban bayramı namazları demin ola ki eynidir. İnşallah ben de vaxtınızı çok almıram. Kıvadan bayram gelip inşallah bayrama hazırlaşalım. Allah da bayramımızı mübarek eylesin. Bayramımız artık o zəfər qələbəmizdən sonra, 44 günlük müharibədən sonra ilk dəfə olaraq biz belə cəm şəkildə bayramımızı qeyd edirik və mən əhya gecələrində də qeyd elədim, bu gün də qeyd edirəm ki, biz buna görə, bu qələbəmizə görə Allahımıza sonsuz təşəkkür, həmdlər, sənalar edirik və biz siz xalqa, millətə təşəkkür edirik, şəhidlərimizin qarşısında baş əyirik, qazilərimizə təşəkkür edirik, onların valideynlərinə Allahdan səbr diləyirik və biz birləşə bildik bu qələbəni bir yumruq kimi dövlət başçısının ətrafında xalq birləşə bildi və bu qələbəni əldə elədi. Mən bir məqamı demək istəyirəm, müharibədən sonra bir neçə peşə sahiblərini mən gördüm ki, onlar demək olar ki, həqiqətən daim bu şəhid ailələrin yanında oldu. Məxsusən mənim diqqətimi çəkən bir neçə nəfərdir ki, onları mən bəlkə də adlarını bilmirəm, amma etdikləri əməllər, çoxlarımız bəlkə də siz gedirsiniz, şəhid ailələrini ziyarət edirsiniz, qaziləri, ehtiyac olanları. Bu çox gözəl bir işdir. Mən özüm də bəzən gedirəm, amma o insanlar kimi çatdıra bilmirəm. Onlar ki, 3000 şəhidin, 3000-ə yaxın şəhidin hər birinə diqqət ayırmaq, bu hər insan işidir. Bunlardan biri bu xalçanın üzərində şəkil çəkən o şirkətdir, haradasa, yəni müəssisədir, idarədir, onlardır. 3000-ə yaxın şəhidin hər birinin şəkilini xalçada çəkdi və onların ailələrinə verdi. Gəncədən bir rəssam var, o da 3000-ə yaxın şəhidin şəkilini özü hazırlayıb onların ailələrinə verir. Adları yadımda qalmayıb. Bir ilahi musiqi bəstələyən bizim qardaşımız var. 3000-ə yaxın şəhidin hər biri üçün bir ilahi musiqi bəstələyib. Və bir cavan, cavan deyəndə az yaşlı balamız var, bəlkə siz də görmüşsünüz sosial şəbəkədə, o da hər bir şəhidin şəkilini xüsusi belə qumla olan portretdə hazırlayır, yəni 3000-ə yaxın şəhid üçün. Və bu yaxınlarda da mən, bizim Sumqayıtda qazimiz var, iki ayaqları yoxdur. Mən bu mövzuya niyə toxunuram? Biz qabaqdan ki, bayram gəlir, imkan daxilində burada olan inanclı insanların həm xanımlardan gedir söhbət, həm kişilərdən. Çünki o ailələrin sizlərin ora gəlişinə, onlarla münasibət qurmasına, onların evini ziyarət etmələrinə çox ehtiyacları var. Sumqayıtdan bizim bir qazimiz var, Camal Alxasov. İki ayaqları yoxdur, bilirsiniz də. Onu döyüş meydanından xəstəxana gətirib, onun elə bil həyatının xilas olmasına vəsilə olan bir şəxs, əlbəttə ki, bu günlərdə siz gördünüz ki, ölkə başçısı da ona xüsusi bir təltif elədi. Bu insan böyük bir iş adamıdır, hünər şirkətlər qrupudur da, deyəsən, səhv eləmirəmsə. Özü, o boyda şirkətin sahibi, döyüş vaxtı 44 günlük müharibədə o təcili tibbi maşına vurulur, xəstələri, yaralıları çıxartmaq üçün. O maşında heç kimə demədən sürücü kimi xidmət edib. Hətta Camalı o xəstəxanadan, daha doğrusu döyüş meydanından xəstəxanaya gətirənə, özü gətirilir xəstəxanaya, onun həyatda qalmasına, yenə deyirəm, bir vəsilə olub. Camal sağalandan sonra bilib ki, ona bu köməkli edən şəxs kimdir? Həmən o şirkətin rəhbəri mi, prezidenti mi, kimdirsə. Mən bunları niyə deyirəm? Bu insanlar həqiqətən bugün xalqımızın içində necə biz o 44 günlük müharibədə bir olduq, vəhdət göstərə bildik və Allah da Quran-ı Kerimdə buyurur, Allah yolunda bir olun, ayrılmayın, parçalanmayın. Bax, o birlik bizə həmişə lazımdır, o vəhdət bizə həmişə lazımdır. Qabaqdan bayram namazı gəlir.
cümə günləri gəlib. Biz belə birləşə bilirik. Adi günlərə birləşə bilmirik ki. Həmişə çalışmaq lazımdır ki, o şəhid ailələrin yanında olaq və o insanlar ki, mən bəlkə bəzilərinin adını bilmirəm, yadımdan çıxıb, bəlkə sizin sərhizdə də var. O insanlar ki, daim o şəhid ailələrin yanında olurlar, o yaxınlarının yanında olurlar, şəhidlər xiyabanını ziyarət edirlər. Hamınıza təşəkkür edirəm, minnətdarlığımızı bildiririk ki, niyə bu həqiqətən bəndəyə bəzən etdiyi işə görə təşəkkür etməyəndə bu Allah da bunu istəməz ki, Allah istəyər ki, insan edilən yaxşılığın təşəkkürünü eləsin. Bütün təşəkkürlər, şükürlər Allaha məxsusdur. Amma Allah Taala da bizə öz ruhundan üfürüb və biz istəyib ki, biz də gedək, biri digərimizi yoluxaq və biz Ramazan ayının fitrə zəkatını gedirik, çıxardırıq. Kimlərin yanında olmalıyıq, o fitrə zəkatı kimlərə verməlidir? Ehtiyaclı insanlara. Bugün əgər sən, mən bayaq fitrə zəkatından danışdım, bilirsiniz də fitrə zəkatı buğda, arpa, xurma, kişmiş, düyü, yəni insanın istifadə elədiyi məhsullardan, qida məhsullarındandır. 3 kilo nəzərdə tutulub. İndi arpa vermək, bugün mənə gəlir ki, kimsə istəsə 3 kilo arpanın pulunu hesablayıb verə bilər. Əgər imkanı o qədər zəifdirsə. Yetər ki, sən o fitrə zəkatını verəsən. Amma Qafqaz Müsəlmanları İdarəsi belə bir qərarla, tövsiyə ilə çıxış edib ki, 10 manatdan 15 manat civarına qədər adam başına fitrə zəkatı verilsə məqsəd yönlüdür. Birdən 10 manat, 15 manat civarında verə bilmirsən, 3 kilo arpanın pulunu da hesablaya bilərsən, 3 kilo buğdanın da pulunu hesablaya bilərsən, 3 kilo xurmanın da, düyünün də və s. və ilaxır. Yaxşı olar ki, insan yaşadığı məmləkətdə istifadə elədiyi ərzaq məhsulunun ən çox nədən istifadə edirik? Onun 3 kilo dəyərini hesablasaq daha yaxşı. Birdən kimsə daha çox vermək istəsə, buyursun, verə bilər. Verdiyin hər bir artığa görə Allah-u Teala da sənə savab əcr verər. Allah-u Teala bir daha tutduğunuz orucları qəbul eyləsin.